Bir neçə gündür ölkə ərazisində müşahidə edilən qeyri-sabit hava şəraiti bölgələrdə fəsadsız ötüşməyib, çaylarda sululuq artıb, sel nəticəsində yollar bir neçə saat bağlanıb, həyətləri, yaşayış evlərini və əkin sahələrini su basıb. Yağışla müşahidə olunan külək isə Oğuzda iri gövdəli ağacı internet xəttinin üzərinə aşırıb. Ötən gecə İsmaillı rayonuna yağan güclü leysan yağışları nəticəsində əmələ gələn sel suları ciddi fəsadlar törədib. Qurbanəfəndi kəndi və İsmaillı Qəbələ avtomobil yolunun tikinti gedən ərazilərində nəqliyyatın hərəkəti bir neçə saat dayanıb. Sel sularının dağlardan gətirdiyi daşlar, ağac kötüyləri və lil qatı yolun bağlanmasına səbəb olub. Sel suları Qurbanəfəndi kəndinə gələn qaz xəttini və rabitə dirəklərini qırdığından kənd qazsız və internetsiz qalıb. Həmçinin kənddə bəzi evləri və həyətləri su basıb, istirahət mərkəzinə ciddi ziyan dəyib. 4 hektar ərazi tamamilə yararsız vəziyyətə düşüb. Qorxdum ki, qaz turbası partladı, elə bir qaz götürür burana, işıq dirəkdə düşdü aşağı. Elə bir şey deyirdi ki, heç hələ bu yaşımda, mənim 54 yaşım var, hələ belə bir vəziyyət görməmişdim. Qalmışsınız dirək işıqsız, qalmışsınız qazsız. İnternetsiz pis vəziyyətdə. Oğuzun Bayan kəndi ərazisində yağışla müşahidə olunan külək yol kənarındakı iri gövdəli ağaca internet xəttinin üzərinə aşırıb, nəticədə kəndləri mərkəzlə birləşdirən internet xətti qırılıb. Rayonun 17 kəndinə internetin verilməsi dayanıb. Aşan ağac ərazidən götürülüb və hazırda internet xəttlərinin bərpası istiqamətində iş aparılır. Sel suları Göyçay çayında sululuğu artırıb və çay daşıb. Suyun həcmi çox olduğuna görə çay kənarındakı bəndlərdən bir hissəsi yuyularaq uçub. Sel suları həyətlərə, əkin sahələrinə, Cəyirli kənd qəbirstanlığına dolub. Sel nəticəsində Kürdəmir ərazisində küçə və prospektlərdə avtomobillərin hərəkətində çətinlik yaranıb. Eyni zamanda bəzi fərdi evlərə, yardımcı tikililərə yağış suları dolub. Sakinlərə məxsus təsərrüfatlara xeyli ziyan dəyib. Maşın xarab oldu, qaldım burada. O tərəfdə lüka düşmüşdülər. Bura şəhərin mərkəzidir. Bütün bizim bütün, yəni çox məhəllələrimiz belənsə bir bərbərat vəziyyətdədir. Kanalizasiya sistemimiz ümumiyyətlə yoxdur. Yağış yağan kimi bu vəziyyətdədir. Ev eşiyi suyun içindədir. Nə piyada keçmək olur, nə maşınla keçmək olur. Bir damcı yağış yağan kimi həyat bacarıqda suyun içində olur. Hamı sapoqla, hamı buradan sapoqı giyinirsən ki, ayağım islanmasın. Suyun hündürlüyü hazır bir 50 sandır. Ağdamda isə yağıntılı hava şəraiti çaylarda suyun səviyyəsinin artmasına səbəb olub. Xüsusilə dağ və dağətəyi rayonlarda havanın yağışlı keçməsi çayların məcrasının dəyişməsinə səbəb olub. Mənbəyini Laçın dağlarından götürən Qarqar çayının məcrasını dəyişməsi nəticəsində Ağdamdakı kəndin Əfətli və Hacı Məmmədli kəndlərinin ərazisi sel sularına qərq olub. Həmçinin sel sularının təsərrüfatlar arası su ötürücü borularını sıradan çıxarması yolların, əkin sahələrinin su ilə dolması ilə nəticələnib. Tüm təsərrüfatları əkinimizi su altında saxlayıb. Özümdə mənim də 2-1 hektar taxıl sahəm, pambıq sahəm, hamısı suyun altında qalıbdır. Yeni əkilmiş pambıq sahələridir, təzə əkilmiş yonca sahəsi, soğan sahələri suyun içindədir hamısı. Hər yer basıbdır su, su altındayır. Baş eləyirik, biz o suyun oradan çətsinlər, qarqara boşlaşsınlar, qarqar çayına. Biz burada rahat yaşayaq. Leysan sel nəticəsində yaranmış fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Səadət Ayazqızı, Samir Cəbiyev, Şəlalə Qaşırınova, ATV Xəbər.